Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Noyabr ayı 25-də TV kəndindən sizləri salamlayıram. Nəhayət ki, gözlədiyimiz yağış gəldi. Narın-narın yağış. Gecə səhərə qədər yağa. Bir gün yox, 3 gün davam edir. Narın-narın yağır. Novalçadan su damcıları şırıldayır. Bir iki gün müddətində ağaçlar yarpaqlarını tökdülər, ayhamı gilanların qala yarpaqlarını da sən tök. Dünən şəkin çəkmişdim, yarpaqların hamısı üstündə idi. Hanı bu yarpaqlar? Silkələ, möhkəm elə yox, təpiklə yox, hamısı birdən tökürsün. Bir də. Yaxşı, gözəl bir mənzərə yaratdın yerdə. Gəl gedə tayanın yana görə, tayanın yan yörəsində topladığımız xəzəllər istanır, yoxsa yox. Xəzəllər istanacaq, dermantinlər yaxşı açılmayıb. Tək yağış yağsın, istanan xəzəl olsun. Gəl tayağın üstünə dırmaş. Zəvizlər tökülüb, qalıb tayağın üstündə, yarpaqlar da üstündə. Bir dəfə bir vedrə yığmışdım. Bax, görürsən, orada otun arasında görürüm. Yağış kəssin tez onları, yığ ki, nəmlənib küflənməz. Davanın quraqlıq keçməyindən istifadə edib, xarab xəzəlləri də gətirib bu çökkəyə tökürük, sürüsün, sürüntü olsun. Həyətimizdə kalium ehtiyatı. Ay, həm nədəndirsə, sən sevinmirsən yağışın yağmağı. Nəyə görə sevinmirsən, denə. Sifətində o ifadə yoxdur, bəlkə qorxursan yol riz palçıq ola, məktəbə gedəndə ayaqların basa. Odundan artıq qalanları da divarın bu biri tərəfinə düzmüşük. Bu odunlar biraz böyükdürlər. Soyuq günlərdə yandırar. Get dur, qalağın yanında görüm səndən nə qədər hündürdür. 1.70 ayhandan 40 santımda hündürdür. 2 ildən sonra boyun o qədər ola bilər məncə. İtlər də sevinir yağış yağmağına. Başların soxmağa bir evləri var. Ayhan kimi sahibi. Yeyib içmək vaxtı vaxtında. Yaxınlaşıyorum Aris. Biraz da yaxında. Otur eyni səviyyədə olun. Balaca olanda səni öpmüşdü. Maslanizi oyalamışdı. Elə bir şəkil də var. Ayhan Marsın yuvasına baxıyor, şükürdən tökülən su qayıdıb yuvasına getmir. Qazıb orada sökəyə olub, gedər yuvasına islanır. Get yaxından bir nəzarət elə. Bilirəm, istəyirsən Marsdana yaxınlaşmasın, tez pəncəsi ilə qalxıb üst başını batıracaq. Sən orada başın qaç, mən baxıram. Yox, yuvasına qayıtmır. Zincir biraz qısa bağlaya bilərək yuvanın dərinliyinə geçsin, onda da çıxır şiferin üstünə, yuvasını uçurdur başına. Qaç, qaç, məni yox, oni, oni. Ayhani, məni yox, oni. Oni.
Ay, həm planımız da var idi ki, dərədə çıxır, bunları dəstəliyək sabah. Yağış belə narın yarın yağsa, yenə dəstəliyib, xəzəlləri də toplayıb, tökəyə tökərik. Biz də qara çevirməsə, işlər düz gələcək. Yağış deyəsən, şiddətini artırır. Ən yaxşısı gedib futbola baxmaqdır. Dünya çempionatını kimlər izləyir izləyicilərimizdən? Axşam Portuqaliya Qana oyunu vardı. Onu izlədi 3-2. Braziliya Serbiya maçını izləyə bilmədik. Birinci hissədən sonra yuxu tutdu, gec başlamışdı. Bugün İran Qaller maçı var idi. İran 2-0'lıq qalibiyyəti ilə başa çatdı. Qatar Ekvador maçı var. Son 11-də başlayan oyunlara baxa bilmirik. Gec olur. Qərb tərəfdən də hələ yağış dalğasının gəldi hiss olunur. Belə geçsə çox yağacaq. Yağsın yerinə, yurduna yağsın. Noyabr ayının 25-i 2. Qarabağ savaşında Kəlbəcərin işğaldan azad olduğu günün il dönümüdür. Yayda isti havalarda yağan yağışdan sonra torpaqda xoş bir ətir saçılır ətrafa. Bu yağışda onu hiss eləmədim. Bəlkə neçə günlərdir yağış yağmasa da yerdə yurtda şeh olur torpaq yağışdan dadıb. Çox da samarcı deyil. Qar yağsa arıların bir qismini örtüyə yığmaq lazım gələcək. Neçə illərdir arılarımız açıq havada qışlayırlar. 97-dən bu tərəfə 25 ildir. Arılar yayda qüvvətli olanda yaza da yaxşı çıxırlar. Zəif olanda bir qismi tələf olur. Arılar çox şücü olanda örtüyə yığır. Yuvaların ağzını bağlayanda da içində küf olur. Örtüyə yığanda gələk qapaqların altına döşəkdən isti zezimdən qoymayasın. Anda çöl şəraitində döşək qoyub, üstünə də su keçilməz kisədə salafandan qoymaq lazımdır ki, suyu çəkib yuvaya verməz. Çox narın sakit yağır. Belə yağmaqdan heç kim narazı qalmaz. Faizdə çətin sel yağış olsun. Heç göycə duruldamaz. Narın narın yağar. 2-3 gün davam eləsə hava soyuyar, qara çevirər. Faizdə nə qədər yağış çox yağsa yazda torpaq o qədər mayalı olar. Sağ olun, hörmətli izlədilər. Növbəti videolarda görüşərik. Sabah şənbə. Ardından bazar gəlir, imkan olsa Sarıqayadan canlı yayınlar da çağırıq. Salamat qalın.